Göyçaydayıq. Qəhrəman Varis Məcidovun qəbrin ziyarətinə gəlmişik. Hava şəraitinin biraz pis olması ilə əlaqədar çox adam gələ bilmədi. Bura toplaşanlar Göyçayın əsl vətənpərvərləridir. İndi Varis Məcidovun qardaşı Mübariz qardaşımıza söz verəcəm. O bu fədakarlıq, bu qəhrəmanlıq haqqında öz ürək sözlərini danışacaqdır. Mübariz müəllim, buyurun. 90-cı il 20 yanvar hadisəsində Azərbaycandan gətirilən nəmlim dussaq deyimdə Ulyanovskaya gətirilmişdi. Onlar bir ay, üç gün orada qalıblar. O bir ay, üç günün hər günün rəhməti varis məlumə xəbər edirlər. O bir ay olan müddətdə onların hər gün onların ağzı gəsin nə lazımsa təşkil olunur. Onlarda sənət yox, ondan sonra geyim yox, onlar sənətlə, geyimlə təmin olunub. Onlar yarısı poizla, yarısı da samolyotla yola salınıb Azərbaycana. Gələn insanların hamısının öz gücünə, öz vəzifəsindən, belə deyək, yəni o rusların içindəki o insan o formada o risk edib həyatına, o indi elə insan deyərəm ki, heç bəlkə də yoxdur həyatda. Öz gücünə o insanları hamısını öz gücü hesabına, belə deyək də, qardaşların gücünün hesabına, onların hamısını oradan o göndərib Azərbaycana. Sənətsiz. O fikirləşməyib də orada ki, yəni o üçdən ötəri vəsifəsi də itirə bilərdi. Çox təcavüzlər də eləmiş olardı. Yəni bunlar hamısı tarixdir, yazılır. Bu çoxdan olmuş bir şeydir. Ortaya çıxardanların da Allah köməyi olsun. Çox qəşəng, çox yəni o çox əziyyət çəkib orada. Onları isti paltarla təmin eləyib, onları geyimlə, yeməklə, produktla, hər bir şey ilə o qardaşlar təmin eləyib. Orada çox əziyyətlər çəkib o rəhmətlik. Onların samolyot biletini, onların poiz biletini, hamısını heç baxmayıb da nəyə, çox şeylərə risk eləyib o rəhmətlik. İndi tarix yazıb da, tarix. Çox güclü işlər görüb da, yəni bunu hamı bilir, bilənlər bilir, bilməyənlər də bilsin ki, yəni bu çox qəhrəmanlıq eləyib orada. Hələm-hələm adamların işi dördü. Ondan sonra o fikirləşmədi ki, mən burada işimi də itirə bilərəm. Mən burada çox təziklər də olub. Rəhmətli özü söhbət eləyənə də eşitmişik ki, orada ondan ötəri mənə çox başımı dağıdıblar, mənə çox təziklər eləyiblər. Amma ona baxmayıb da, o yenə də öz fədakarlığın, öz qəhrəmanlığın orada görsədib. O, yəni, çox belə, indi heç kim eləyə bilmədiyini, bir nəfər, məsəl üçün, bir işi olanda heç onun dalıca düşmək mümkün deyirdi. Öz həyatına risk eləyib, o boyda Rus, məsəl üçün, dövlətin içində. O çox, belə deyək, da fikirləşməyib ki, yəni nə ola bilər, arxası nə olacaq, başına nə gələ bilər, o öz qeyrəti ilə, öz namusu ilə, öz vətənpərvərliyi ilə sinəsini verib qabağa hər bir işlərində görüb orada. İndi o adamlar hal-hazırda sağ olanı var, rəhmətə gedənləri var, onlar da hamısı canlı şahidlərdir. Onlar da təsdiq edə bilər bu söyləri. O rəhmətliyin ağzından eşitdiyimiz söhbətləri biz indi elə danışırıq. Çox sağ olun.